Bu yaxınlarda bir layihə vermişdim, qəbul olunmadı. Heç səbəbini də demədilər ki, ha, niyə qəbul eləmədilər. Halbuki 10 dəfə yordular, buranı belə elə, buranı elə. Dedim, yəqin alındı da. Dünənlər bir başqa adam eşidirəm, əcnəbidir, gəlib Azərbaycana. Mən verən layihənin eynisini məndən 10 dəfə daha baha qiymətə Azərbaycanda eləyir. Bu xarici ekspert qardaşımızı dəvət eləmisiniz. Əlbəttə ki, ona maaşı dollarla verəcəksiniz. Ən az 10.000 dollar. O isə öz növbəsində Azərbaycan yumorunu və məişətini bilmədən Avropa sayağı ideyalar təqdim edəcək. Və bəzi şeyləri həmişə mən tədqiqatlardan danışıram. Tədqiqatla başa salmaq olmur, açıqlamaq olmur ki, bu bizim artıq milli dəyərlərimizə çevrilib, milli mədəniyyətimizə çevrilib ki, evdəki həkimi bəyənmirik, qıraqdakı nədir, Medsesтрəyə üz tuturuq. Və yaxud da əgər biz öz azərbaycanlımız professional bu işi bacarırsa, əcnəbiyə 10 manat veririksə və buna 2 manat vermək istəyirik, onu 2 manata işləməyənlərə deyirik, ya bizimkilər iş bəyənmir. Tək əcnəbilərdə deyil ha, bir şirkətdə işləyirsən, orada 10 illərini qoymusan da, müdir lazım olanda gedirlər 5 şirkətlə gətirirlər. O da idarə edə bilməyəndə təzədən sənə deyirlər. Baxırsan ki, onun maaşından sənin maaşın arasında dağlar qədər fərq var və sən də heç orada da işləmək istəmirsən. Yenə yenidən damğalayırlar ki, ona biz nələr verdik, imtina elədi. Və sizə neynəmək olar ki, bu mədəni dəyərlərimizdən artıq qurtulaq.